Prezident İlham Əliyev və xanımı Mehriban Əliyeva dekabrın 3-də Ağdam rayonunun Quzanlı qəsəbəsində Heydər Əliyev mərkəzinin açılışında iştirak ediblər. Mərkəzlə tanışlıq zamanı dövlətimizin başçısına və xanımına məlumat verildi ki, ümumi sahəsi 1900 kvadrat metr olan binanın inşası yüksək səviyyədə həyata keçirilib. Mərkəzdə olan öndərin mənalı həyatının və çoxşaxəli dövlətçilik fəaliyyətinin müxtəlif dövrlərini əks etdirən materiallar nümayiş olunur. Burada ulu öndərin həyat və fəaliyyətinə dair tarixi sənədlərə də geniş yer verilib. Ümumi liderin uşaqlıq, gənclik və tələbəlik illəri, həmçinin Sovet dövrünə və müstəqillik illərinə aid müxtəlif fotoları maraqla qarşılanır. Rəqs zalının, kompüter otağının, xalçaçılıq dərnəyinin, elektron kitabxananın yaradıldığı Heydər Əliyev mərkəzində müxtəlif tədbirlərin keçirilməsi üçün 130 yerlik iclas salı da var. Bundan əlavə mərkəzdə 3D kino zalı, 20 nəfərlik konfrans zalı, rəsm otağı, kompüterlərlə və ən müasir avadanlıqla təchiz olunan xidməti otaqlar fəaliyyət göstərir.